Tanınmış müğənni, xalq artisti Röya Ayxan, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliğindeki Dost İnklüziv İnkişaf və Yaradçılıq Mərkəzinin qonağı olub. Qurumdan verilən məlumata görə, mərkəzlə tanışdıq zamanı qonaq yaradçılıq studiyalarındakı təlim prosesi ilə maraqlanıb, duluqçuluq sahəsində bacarığını sınayıb. Mərkəzdə təlim alan həssas əhali qruplarına aid şəxslərin hazırladıqları əl işləri və yaradçılıq mühiti qonaqda xoş təsirat yaradıb. Musiqi studiyasında mərkəz üzvlərinin çıxışlarını dinləyən ifaçı onlara qoşulub. Xalq artisti benefisiyarlarla birlikdə mərkəzin estrada ansamblının müşayiəti ilə repertuarından sevilən mahnıları canlı ifa edib.